Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Keçmiş kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun sabiq icraçı direktoru Vüqar Səfərli və Partos MMC-nin direktoru Məhəmməd Nadir Məhərrəmoğlunun əmlaklarına həbs qoyulub. Baş prokuror yanına korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən təqdim edilmiş məlumata görə, Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunda 2017-2020-ci illəri əhatə edən dövr üzrə qanunsuz olaraq xərclər simetasından artıq məbləğdə pul vəsaitlərinin xərclənməsi haqda daxil olmuş müraciətlə bağlı 12 iyun 2020-ci il tarixində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4, 308.1, 308.1-2 və 308.2-4-cü maddələri ilə cinayət işi başlanılıb. İstintaqa aparılan cinayət işi üzrə təqsirləndirilən şəxslərin mülkiyyətində olan qeyri-yaşayış, torpaq və bağ sahələri, həmçinin fərdi yaşayış evləri, mənzil və avtomobillərin üzərinə Binəqədi rayon məhkəməsinin müvafiq qərarı ilə həbs qoyulub. Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq aprelin 5-də siyasi məhbusların yenilənmiş siyahısını açıqlayıb. Siyahıya 111 nəfər daxil edilib. Onlar 7 qrup üzrə təsnif edilib, jurnalistlər və blogerlər. 7 nəfər müxalif partiyaların və hərəkətlərin üzvləri 6 nəfər, 14-15 iyul 2020-ci il mitingindən sonra həbs olunanlar 3 nəfər, dindarlar 18 nəfər, tərtər işi üzrə mühakimə olunanlar 25 nəfər, gəncə işi üzrə mühakimə olunanlar 38 nəfər, ömürlük mühakimə olunanlar 14 nəfər. Siyasi məhbusların monitoringi mərkəzinin rəhbəri Elşən Həsənov bildirib ki, siyahı Prezident İlham Əliyevin mart ayında əf sərəncamı nəzərə alınmaqla yenilənib. Sərəncama əsasən 38 siyasi məhbus, o cümlədən Nardaran işi üzrə 30 nəfər, Gəncə işi üzrə 3 nəfər azad edilib. Siyasi partiyaların 2 üzvü Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları Babək Həsən və Orxan Baxışlı da azad edilib. Prezident İlham Əliyev, Zaur Mikayılov Azərbaycan Melorasiya və Su Təsərrüfatçı Qısəmdər Cəmiyyətinin sədri vəzifəsinə təyin edib. O, yeni sədri video formatda qəbul edib. Zaur Mikayılov prezidentin etimadını doğrulacağına və yeni vəzifəsində ölkəmiz, vətənimiz üçün canla başla çalışacağına söz verib. Stat, bu təyinat mənim üçün çox böyük şərəf, eyni zamanda çox böyük məsuliyyətdir. Bu etimadınıza görə sizə dərin minnətdarlığımı bildirirəm. Sizin etimadınızı doğrultmaq üçün əlimdən gələn əsirgəməyəcəm. Vətənimiz üçün, ölkəmiz üçün canla başla çalışacağam. Statın sonu. Hesablama Palatası Qaçqın.com-dakı nöqsanlarla bağlı Baş Prokurorluğa müraciət edib. Hesablama Palatasının 2020-ci il fəaliyyəti haqda hesabatında deyilir ki, Azərbaycan Respublikasının Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinə dövlət büdcəsindən ayrılan vəsaitlərin istifadəsinə dair uyğunluq auditi üzrə malların satın alması zamanı satın alma proseduru keçirilmədən müqavilələr bağlanaraq dövlət büdcəsi vəsaitlərinin xərclənməsi səbəbindən inzibati məsuliyyət üzrə materiallar Baş Prokurorluğa təqdim edilib. Rəmiş kimi tanınan xalq artisti, gitara ifaçısı Rafiq Hüseynov vəfat edib. Bu barədə məlumatı onun həyat yoldaşı Güllü Hüseynova verib. Rafiq Hüseynov bugün müalicə olunduğu Bakı Sağlamlıq Mərkəzində dünyasını dəyişib. Gitaraçı qaraciyər çatışmazlığından əziyyət çəkirdi. İstanbul Baş Prokurorluğunun apardığı əməliyyat zamanı Türkiyə Silahlı Qüvvələrinin 93 hərbiçisi saxlanılıb. Onlar FETÖ ilə əməkdaşlıqda şübhəli bilinirlər. Saxlanılardan 25-i həbs olunub, 3 nəfər barəsində araşdırma aparılır, 22 şəxsin axtarışı isə davam edir. Digər bir əməliyyat isə İzmirin Baş Prokurorluğu tərəfindən ölkənin 53 vilayətində paralel olaraq həyata keçirilib. Martın 23-ündə başlanan əməliyyatda 184 hərbiçinin saxlanıldığı deyilir, onlardan 123-ü hazırda xidmət edən hərbi qulluqçulardır. Saxlanıların 41-i həbs olunub, 92-si isə azadlığa buraxılsa da məhkəmə nəzarəti altındadır.
Украина президенті Владимир Зеленский апрелин 10-да Түркия сәфәр едіжек. Бұ барədə Украина күтәб информация vasitələri мәлумат verib. Дүнәнсә Владимир Зеленский öz həyat yoldaşı ilə birgə Qətərə сәфәр edib. Qətər bölgədə Türkiyənin əsas müttəfiqi sayılır. Tərəflərin siyasi, ticaret, investisiya və hərbi texniki sahədə əməkdaşlıq perspektivlərini müzakirə edəcəkləri gözlənilir. Украина президентінің Түркияя сәфәр программы hələlik мәлум deyir. Xatırladak ki, Türkiyə президенті Украинянын ərazi bütövlüyünü və suverenliyini dəstəkləyir. Kırımı Ukrayna ərazisi kimi tanıyır və bu, ölkə ilə sıx hərbi texniki əməkdaşlıq edir. İkinci Qarabağ müharibəsindən sonra isə Ukrayna Türkiyədən Bayraktar TB2 pilotsuz döyüş aparatlarını satın alıb. Həmçinin iki ölkə arasında PUA-ların birgə istehsalı barədə razılıq imzalanıb. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.